terror təşkilatı PKK-nın Ermənistandakı düşərgələrindən çoxlu sayda terrorçu Türkiyə ərazisinə keçib. Bu haqda məlumatı Türkiyənin Yeni Şafak qəzeti hərbi kəşfiyyat mənbələrinə istinadən yayıb. Məlumata əsasən, PKK-nın Ermənistandakı düşərgələrindən terrorçular solçu radikal qrupların cəmləşdiyi Ağrı, Bingöl, Tunceli və Tokat bölgələri üzərindən Qaradəniz sahillərindəki dağ bölgələrinə keçməyə çalışırlar. Məlumatda bildirilir ki, Ermənistandan sızan terrorçular Gümüşhane səmtinə keçməyə hazırlaşdığı qeydə alınıb. Xəbərdə deyilir ki, Ermənistandakı düşərgələrdən PKK-çılar sərhədi keçərək Ağrı bölgəsindəki Tendürək dağına cəmləşiblər. Onları havadan pilotsuz kəşfiyyat təyyarələri qeydə alıb. Bu terrorçular TİKQO, MKP kimi radikal solçu qruplaşmaların uniformalarını daşıyırlar. Onlar mövcumi işçilər adı altında Qaradəniz bölgəsinə keçməyə can atırlar. PKK-nın Qaradəniz bölgəsində möhkəmlənməyə çalışmasının səbəbi budur ki, Türkiyə Silahlı Qüvvələri terror təşkilatının Amanos dağlarındakı qüvvələrini məhv edib. Nəticədə terrorçular Amanos dağlarında yenidən möhkəmlənə bilmədikləri üçün Qaradəniz sahillərindəki dağlıq bölgələrə gəlməyə çalışırlar.